Lənkəranda Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi tərəfindən nəşr olunan Azərbaycan Multikulturalizminin Ədəbi Tənqidi Bədii Qaynaqları kitabının təqdimatı keçirilib. 8 rayonun Mədəniyyət və Turizm Şöbəsinin mərkəzləşdirilmiş kitabxana sistemi əməkdaşlarının, ictimaiyyət nümayəndələrinin qatıldığı tədbir Lənkəran şəhər Heydər Əliyev mərkəzində baş tutub. Təqdimat mərasimini giriş sözü ilə Lənkəran Mədəniyyət və Turizm Şöbəsinin müdürü Vüsal Nəsirli açaraq, 2016-cı ilin ölkəmizdə Prezident İlham Əliyev tərəfindən multikulturalizm ilə elan olunduğunu, bununla bağlı Lənkəranda da ardıcıl tədbirlərin keçirildiyini, ölkəmizdə multikultural dəyərlərə xüsusi önəm verildiyini diqqətə çatdırdı. Daha sonra çıxış edən Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun direktoru Muxtar İmanov multikulturalizm dəyərlərindən ibarət olan kitabın məziyyətləri barədə geniş məlumat verdi. Bildirdi ki, Azərbaycan Respublikasının millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri, akademik Kəmal Abdullayevin ideya müəllifliyi və elmi redaktorluğu ilə ərsəyə gələn Azərbaycan multikulturalizminin ədəbi bədii qaynaqları kitabı Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi tərəfindən çap edilib. Bu kitab Azərbaycan multikulturalizminin qaynaqları seriyasından ilk nəşrdir. Bu seriyadan Azərbaycan multikulturalizminin elmi, fəlsəfi və ictimai publisistik qaynaqları adlı ikinci kitab və Azərbaycan multikulturalizminin siyasi və hüquqi qaynaqları adlı üçüncü kitab çapa hazırlanır. Qeyd edildi ki, qədim dövrlərdən başlayaraq 20-ci əsrin əvvəllərinə kimi folklor və yazılı ədəbiyyatdan nümunələrin yer aldığı bu nəşirdə insanpərvərlik, birlik, bərabərlik ideyaları və Azərbaycan multikulturalizmi öz əksini tapıb. Aytən Sakitqızı, Elnur Ələkbərov, Elşən Əhmədov, Lənkəran.